yolun qırağında. Hörmətli sürücülər, sizə bunu göstərmək istəyirəm. Deməli, bu indi köhnə suraxanadadır. Bir qadındır, dayanır yolun qırağında. Maşınlar keçdikcə düz içinə baxır, gözlərinə baxır. Deməli, saxlayan adam maşınına minir. Minəndən sonra, yəni müştəri qismində mi, ya papuççu qismində mi, ondan sonra tələb edir ki, ya 50 manat pul verməlisən, ya da ki, özümü doğrayacam, nə bilim, polisə zəng eləyəcəm, filan beş məkan. Baxın, belə şərəfsiz qadınlarımız da var.